Xəbər verildiyi kimi, xalq artisti Alim Qasımovun kürəkəni oğurluq ittihamı ilə həbs olunub. Yayılan məlumatda bildirilib ki, Fərqanə Qasımovanın həyat yoldaşı Elnur Mövlanov qaynatasının evindən qızıl ziynət əşyaları və pul uğurlamaqda təqsirli bilinir. Zərər çəkmiş qismində tanınan şəxslər xalq artistinin həyat yoldaşı Tamilla Aslanova və qohumu Rəşadət Fərzəliyevdir. Bəs xalq artistinin kürəkəni kimdir? Məşhur xanəndə Alim Qasımovun qızı Fərqanə Qasımovanın həyat yoldaşı Elnur Mövlanovun atası Əziz Mövlanov 1992-93-cü illərdə Salyan və Şirvan şəhərlərində polis rəisi olub. O, daha sonra Daxili İşlər Nazirliyinin idarə rəisi işləyib. Əziz Mövlanov həm də məşhur qulp verilişinin aparıcısı, mərhum Baba Pünhanın yaxın dostu kimi tanınıb. Onu da qeyd edək ki, Fərqanə Qasımovanın həyat yoldaşı Elnur Mövlanovun həbsinə belə reaksiya verib. Bunu yaymağın nə mənası var? Elə idin ki, yayılmasın. Məsələnin üstü örtülsün. Başımıza belə bir iş gəlib, nə deyim, başımız sağ olsun. Qeyd edək ki, cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Telman Hüseynovun sədirliyi ilə baxılır. Növbəti iclas sentyabrın 30-na təyin olunub.